Tamam, geçmesin. Zəhmət olmasa özü təqdim edin. Adım Tarıq Ağagil. Fotoqraf sənətinə məşğul olan və incəsənətə öz marağım var. Bu işlə göstərmək istəmişəm ki, əslində fotoqrafiyaya yönləndirmiş, amma bunu digər sənətlərlə də müqayisə eləmək olar. Yəni, əgər işinizə dəyər verirsinizsə, əsr pambur kimi orada tam şəkildə qalacaqsınız. Amma əgər siz işinizi başqa məqsədə yönlə istifadə edirsinizsə, əgər işinizə dəyər vermirsinizsə, sünni pambur kimi əriməyə başlayır və yox olarsınız. Yəni, fotoqrafiyada Azərbaycanda elə bir səviyyə gəlib ki, insanlar bağlı aparat alır və adın fotoqraf qoyur, hansı ki, sünni pambur kimi. Amma digərləri isə öz üçün sənətən dəyər verirlər və hər zaman var olurlar və işlərini bulur qazanırlar. Çox sağ olun, Qurban Hüseyin.